Dünya ticaret təşkilatına üzv olmaq, monopoliyanın aradan qaldırılması deməkdir. Bu sözleri Kanal 13-ə müsahibəsində müdafiə xəttinin həm təsisçisi Zaur Əkbər deyib. Zaur Əkbər, Azərbaycanda monopoliyanın bahalığın olmasının isə Azərbaycan hakimiyyətinə sərf etdiyini, insanların siyasi proseslərə qoşulmaması üçün əlverişli olduğunu deyib. Dünya ticaret təşkilatına üzv olmaq olmaz ki, monopoliyanın aradan qaldırılması deməkdir. Monopoliyanın aradan qaldırılması o deməkdir ki, Azərbaycanda azad bazar iqtisadiyyatının çiçəklənməsi prosesi baş verəcək. Gömrük rüsumları liberallaşacaq. İnsanların həyat səviyyəsində, rifahında qalxınma hissi olunacaq. Bunu da bu indiki siyasi sistem istəmir. Ona görə ki, onlar düşünürlər ki, insanların biraz əlinə pul gələndə, özlərini konfort hiss eləyəndə onlar siyasətə qarışa bilərlər və indiki hakim idarə etmə sistemi hakimiyyətdən uzaqlaşdırıla bilər. Bu gec və ya tez olacaq. Bu təbii proses də var. Bunun bu hissəsi də var. Ancaq yaxşı olar ki, bunlar evolvasiya yolu ilə olsun. Yəni necə ki, islahatlar real əməldə olsun. Təkcə sözlərdən, nağıllardan ibarət olmasın. Bizim də Azərbaycan xalqının da digər xalqlar kimi normal, azad, təhlükəsiz hüquqi bir cəmiyyətdə, quruluşda yaşamağa haqqı var. Daha çox haqqı var. Bizim şərəfli tariximiz var. Biz Ərəb dövləti deyilik. Bu ölkəni əgər Şimali Koreyaya döndərmək istəyirsə, Türkmenistana döndərmək istəyirsə, alınmayacaq bu. Alınmayacaq. Çünki bu cəmiyyət heç vaxt köləliyə tam olaraq meyl etməyəcək. Ola bilər ki, əlinizdə olan pulların, inzibati resursların hesabına müəyyən bir kütləni zərərsizləşdirə bilmirsiniz. Ancaq bu müvəqqəti xarakter başlayır. Bugün qiymət artımı bayaq Rüfət qardaşım dedi, ceyran belindədir. Və bunların hələ gözlənilir ki, maaşların müvayənatları artıracaqlar. Mən inandırıram sizi ki, o da bir effekt verməyəcək. Çünki insanlara verdikləri bu müamilət artımını, pensiya artımını, əməkli artımını sağ əlindən verib sol əlindən alacaqlar. Artıq zaten indi son 6 ayda qiymətlər xeyli dərəcədə bahalaşıb. Yəni insanlar marketlərə gedən günlər tələbat mallarında bunu öz ciblərində hiss edirlər. Məsələn, bir il bundan qabaq evinə 5 kilo alma alan ailə artıq evinə 5 kilo ala bilmir. Mən bazarlara gedəndə baxıram, ürəyim ağrıyır. Fuad bəy, inanın mənə. Babalar, nənələr gəlirlər, nəvələrini görməyə gedirlər. 3 dənə, 4 dənə alma alırlar. Siz təsəvvür edirsiniz, 40 il dövlətə can qoyublar, ya bunlar. 3 dənə almanı ala bilmirlər. Yəni, bütün bunların qarşılığı, mən düşünürəm ki, bəli, dövlətin xüsusi bir iqtisadi, siyasi strategiyası olmalı. Bu çoxdan olmalıydı. Ancaq real əməldə heç bir iş görülmüyor. Və bunlar görülmədikcə biz sivil dünyadan təcrid olunacaq. Və bunun da altını çəkən cəmiyyət olacaq. Kasıb təbəqə olacaq. Sadə vətəndaşlar olacaq.